Basit tut. Topu tut. Üşü üzgül handı bu cüm. Üşü üzgül handı.
Kendimi çıkarışır, bağlamak için çalışır. Oğlanlıktan danışır, cuya bu oğlandı bu cün. Ay zanılan zanlı bu cün. Oğlan yığışır, beni eden oksan yığışır. Kıyar badım zan yığışır, Dorhan'a bostandı bu cün. Dorhan'a bostandı bu cün. Sana da başka arzu gelip, su yüreğde arzu gelip. Sana da başka mevzu gelip, dağlı dağlar oğlu gelip. Dağ kızı Reyhan'dı bu cün. Dağ kızı Reyhan'dı bu cün. Etti meydandı bu cün. Gazelim deyip, Mehdi'ye özelim deyip 60-90'dı bugün. 60-90'dı bugün. İndi geldi yakın bana beyin kabarına çıkın figurasına yakışı bakın. Armudu iskandı bugün. Armudu iskandı bugün. Ağabey bahtı inciginle, teymir mene benzeginle. Her ne sözüm var deginle, bilsen bir ekrandı bugün. Bu Mehdi'ye mən oğlanlığını dandı bu cür. Oğlanlığını dandı bu cür. Ölemek sözümü bəsləliyim, çoxlarımı üstəliyim. Onu diliyim, bana diliyim. Mənim üçün dedim andı bu cür. Mənim üçün dedim. Bir anlığa sükut edəcəm. Lazım olsa sükut edəcəm. Oğlanlığımı subut edəcəm. Patalıqı yorğandı bu cür. Patalıqı yorğandı bu cür. Gəl elə biç biç demiyon. Altaraq çarpiz demiyon. Yeki kişisiz kiş demiyon. Əsas ədəb ərkandı bu cür. Əsas ədəb ərkandı bu cür. Heyfçi mehmandı bu gün, heyfçi mehmandı bu gün. Mehdi Qəzəlxan belədi, kız belə oğlan belədi. Başladı yorğan belədi, söhbəti qızqandı bu gün. Söhbəti qızqandı bu gün, ləzzətli meydan. Bu birinə bax on qan atır, o birisi də qalxan atır. Bu gün mənə yorğan atır, sabahda böhtandı bu gün. Gəzirəm bölkələr içirə, qabaqda ölkələr içirə. Azərbaycandı bu gün, Azərbaycandı bu gün. Canavar candı bu gün. Kimlikimi bildirəm, xiridarı güldürərəm. Hər üçünü öldürərəm, uzağı zindandı bu gün. Uzağı zindandı bu gün, ay canavar candı bu gün. Ay, sənə şəxsən baxıram, alıb sənə tən baxıram. Ölüm işinə mən baxıram, yeri qəbiristandı bu gün. Yeri qəbiristandı bu gün. Uşaqların kirvəsiyəm, üstü başım qandı bu gün, üstü başım qandı bu gün. Demə meyxana sən, Teymur demə meyxana sən, girmə bizim ünvana sən, çalış girmə zindana sən. Zindanda şampandı bu gün, zindanda şampandı bu gün. Söhbəti eylədün, əsas Teymurdan almayım, qisas Teymurdan almayım, qisas. Teymur bala bəyəsə, Teymur ona qan qulaq as, bəlkə də şalvandı bu gün, bəlkə də şalvandı bu gün. Şalvan peçəm, onun mankası yox. Dərmanımız ASD telefon.